Salam əziz müştərilər. Salmıcı rayonu Zabat bir qəsəbəsində 2.1 sotun içində qoşa daşla tikilmiş kürsülü 3 otaqlı həyət evi satışa çıxıb. Qiyməti 53 min manatdır. Real alıcı olsa indirim olunacaq. Maşurda yaxındır, yolu asfaltdır. Qazı suyu işığı var və daimidir. Daxil oluruq evin içərisinə. Ümumi sahəsi 90 kvadratdır. Aboyu vurulub kombisli sistemi xətti çəkilib. Təkrar qeyd edirəm, qiyməti 53 min manatdır. Real alıcı olsa indirim olunacaq. Daxil oluruq mətbəxə. Qazı suyu işığı var və daimidir. Bura qonaq otağıdır. Keçir yataq otağına. Kimə qismət olacaqsa Allah xeyrini versin.